Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Həftənin bazar günündə hər birinizi xoş gördük. Bilirəm ki, bugün tamaşaçılarımızın sayı daha çoxdur. Çünki istirahət günləridir və istirahət günləri tamaşaçılar çalışırlar ki, özlərinə xeyirli olan faydalı məsləhətlər eşitmiş olsunlar. Bu faydalı məsləhətləri də təbii ki, sizin səhət proqramı vasitəsilə bizim peşəkar həkimlərimiz sizə ünvanlayır. Bugün də hörmətli tamaşaçılar çox sizə, belə deyək də, preparatlar haqqında, həm də ki, xəstə Xəstəliklərin çarələri haqqında məlumat verəcək. Ona görə də diqqətiniz bizdə olsun. Xüsusilə də təbii üsullara önəm verən, təbii üsullarla müalicəni daha əhəmiyyətli hesab edən tamaşaçılarımız, siz daha diqqətli olun. Çünki bugün bir çox xəstəliklərin dərmanı haqqında məlumat verəcək. Bugünkü həkim qonağımız kimdir? Təbii üsullarla müalicə həkimi, bu sahənin çox peşəkar olan bir insanı Seyfəddin Əsəd bizimlə bərabərdir. Həkim, xoş gördük, siz xoş gəlmisiniz. Səidə xanım, xoş gördük, hörmətli tamaşaçılar. Və Səidə xanım çox düzgün qeyd elədi. Bugün biz təbii bitkilərdən hazırlanmış məzunlar, kapsullar və çay dəmləmələri, hansılar ki, müxtəlif xəstəliklərdə sizin yardımçınız olacaq. Bu barədə nə isə normal qaydada çatdırıb sizə verə bilsək, çox məmun olarıq. Təbii ki, orada bizim peşəkar və gözəl aparıcımız Səidə xanım mühüm rol oynayacaq. Təşəkkür. Verilişdən sonra biz artıq gələn zənglərdən, belə deyək də, məlum olur ki, biz tamaşaçılara doğrudan da bolca informasiya ötürə bilirik. Bu işdə də təbii ki, sizin əziyyətiniz daha çoxdur. Həkim, yenə də təşəkkür edirəm sizə. Və mən istəyirəm ki, ilk olaraq keçid alaq bizim daha çox sual ünvanlanan tamaşaçılarımızdan suallarına cavab olaraq sinirotu haqqında məlumat verək, şəkər xəstəliyi haqqında danışaq və bilirik ki, son illərin cavanlaşan xəstəlikləri sırasındadır bu. İstəsək də qurtula bilmirik. Xəstəlik gəlib bizi yaxalayır, amma nəyə bilərik ki, daha belə deyək də, aşırı dərəcələrə gəlib çıxmasın? Aşırı dərəcəyə çatmamaq üçün, Səidə xanım, birinci vaxtında yoxlatmaq lazımdır. Hər bir insan vaxtaşırı olaraq özünü müayinə etdirməlidir. Təsəvvür edin, 45-50 yaşdan sonra şəkər xəstəliyi insanların 40-50%-dədirsə, 60-65 yaşdan sonra 70%-ə qədər gəlib çıxır. Yəni, şəkər xəstələrin o qədəri 70% etibarı ilə yaşlı adamların hesabına düşür. Ancaq təbii ki, bu eyni zamanda gəncləşən bir xəstəlikdir və çox təəssüflər olsun. Çox təəssüflər olsun ki, uşaqlarda körpə yeni doğulan, 2 yaşlı uşaqlarda da olur və özdə insulindən asılı şəkər olur. İnsulindən asılı olan şəkərdə də heç nə kömək eləmir, yalnız ona insulin vurmaq lazımdır. Elə yeri gəlmişkən, onu da deyim ki, çox təəssüflər olsun ki, bizim insanlarımızın, bəlkə də mən birincisi deyərdim, sevmədiyi, qəbul eləmədiyi söz insulindən asılı olan xəstəyə deyirsən ki, şəkər xəstəsinə, insulindən istifadə elə, orqanizmin ən təmizi budur. Ancaq onu qəbul edəmələr. Deyir, yox, həkim, mənə insulin deyir. Nə istəyirsə deyir, həkim, bir dənə onu istəmirəm. Siz də yəqin, kimsə yaxın adamda var ki, təcrübəniz var. Ancaq mən bir həkim kimi deyirəm ki, praktik həkim kimi ki, mütləq, əgər insulindən asılırsa, orqanizm ən yaxın olanı insulindir. Ancaq, təbii ki, bəzi hallarda çatmır və insulinin miqdarını azaltmaq üçün nə eləmək lazımdır və yaxud təblərin miqdarını azaltmaq üçün, sağlam həyat tərzi sürmək üçün mütləq bitkilər var, təbii bitkilər var ki, onları qəbul etməklə siz bu problemi xeyli dərəcədə həll etmiş olursunuz. İnsulin alırsınız, onun miqdarı azalır. Həb alırsınız, onun sayı azalır. Onun üçün nə eləmək lazımdır? Onun üçün sinirotu bitkisinin tozundan istifadə etmək lazımdır. Sinirotu yığımı bir tərkibdir və bu tərkibin nədən ibarətdir? Bağ yarpağı var, zəncirotu var tərkibində, yabanı yosun var. Və zeytun yarpağı var, gizdişən bitkisi var və bunlar hər biri ayrı-ayrılıqda biz insanlarımıza tanışdır və bilirlər ki, çox qiymətli bitkilərdir. Və bəzi insanlarda yenə deyirəm ki, elə fikirləşdirək ki, elə burada bağ yarpağı var, bağ yarpağı üçün kimi mənim şəkərimi salacaq. Xeyr, elə deyil. Mütləq bu elmi laboratoriyada hazırlanmış bir tərkibdir və sinirotunu qəbul etməklə o problemləri xeyli dərəcədə həll edə bilərsiniz. Sinirotu qəbul etmək xeyli dərəcədə insulinə və həbə, şəkər həbinə və eyni zamanda orqanizmin xeyli dərəcədə sağlam qalmasına kömək etmək deməkdir. Və bunu qəbul etmək toz halındadır. Qəbul etmək üçün bir çay qaşığı götürülür.
200 qram suda, isti suda, qaynar suda 5 dəqiqə dəmlənir və yeməkdən yarım saat əvvəl içilir və 3 ay bunu qəbul etmək sizin şəkər xəstəliyinizə xeyli dərəcədə kömək və yardımcı olacaq. Təbii ki, insanlar var ki, bunu qəbul etməklə şəkərə son deyirlər. İnsanlar var ki, təbii ki, insulin miqdarı azalır və şəkər həbinin miqdarı azalır. Ona görə də fərdi qaydada yanaşmaq lazımdır. Hər bir adam ona uyğun olaraq özü tənzimləməlidir və fasilə verməməlidir bunu qəbul edəndə. Sirotunu qəbul edən zaman onlar nəzarət edir və ona uyğun olaraq, dediyim kimi, insulini və yaxud da ki, şəkər həbini azaldır. Şəkərə qarşı içdiyi həb azaldır. Və təbii ki, hərəkət şəkərin dərmanıdır, istirahət, yuxu, dərin yuxu, sinir sisteminin sakit olması, təmiz hava və düzgün qidalanma. Ancaq sinir otu stolun üstündə olmaqla siz xeyli dərəcədə bu məsələni həll etmiş olacaqsınız. Olacaqsın. Həkim, zəhmət olmasa o qutunu mənə verin. Çünki biz tamaşaçılarımıza belə deyək də, bu qutunun özəlliyi haqqında da informasiya çatdırırıq. Nəyə görə? Çünki son vaxtlar sinir otunun saxtaları satışa çıxıb, hörmətli tamaşaçılar. Ona görə də alarkən diqqətli olun. Mütləq Nurs Loğmanın burada belə deyək, emblemini görəcəksiniz. Arxa hissədə də var özlərinin xüsusi belə deyək ki, yaradılmış olduğu, insanlara təqdim etdikləri bu emblem var. Yəni orijinal olaraq budur və sertifikatla satışa çıxarılır. Hansı ki sinir otunun ki sertifikatı yoxdursa, deməli hörmətli tamaşaçılarımız o belə deyək də əsl sinir otu deyil və siz təbii ki onun effektini görməyəcəksiniz. Ona görə də mütləq diqqətli olun. Mənim sizə təqdim elədiyim bax bu cür qutuda yəqin ki bizim tamaşaçılarımız rahat görürlər. Bax bu cür qutunu mütləq alırsınız, əldə edirsiniz və sinir otunun belə deyək də tam tərkib hissəsi bax burdadır. Sizin üçün hazırlanıb və illərlə bizim həkimimizlə danışanda dönə-dönə vurğulur ki, illərlə bunun üzərində əziyyət çəkilib, qramlar ölçülüb, nə ilə istifadə etmək olar, olmaz. Bunlar əsl peşəkarların işidir. O bizə nə verir, Səidə xanım? Baxın. Buyurun. Yəni o bizə verir ki, insanların gözünün nuru itməsin, görməsi zəifləməsin. Çox önəmli olan bir şey. Yarası tez sağalsın, tez-tez sidiyə getməsin və ayaq da şikinlik olmasın, yanğı hissi olmasın və təbii ki, fəsadları sinir sistemi gərgin olmasın, ayaqda trofik yaralar olmasın və komaya düşür. Şəkərin qanda kəsik miqdarda qalmasından komaya düşür, məhv olmasın və mənasız yerə müəyyən orqanlarında ayağının, barmağının kəsilməsinə gətirib çıxarmasın, əmək qabiliyyətinin alınmasına gətirib çıxarmasın. Bunun məsələlərin həllində təbii ki, eyni burada sinir otunun çox önəmi var və dəyəri var. Bəli. Və hörmətli tamaşaçılar, biz vaxt itirmədən keçid alacaq bizim növbəti preparatlara nəyə görə? Çünki çox təəssüf hissi ilə qeyd eləyəcəm ki, xəstəliklər çoxdur, amma çox sevinərək qeyd eləyəcəm ki, bu xəstəliklərdən qurtulma yolunu fikirləşən mütəxəssislər də var. Hansı ki, o mütəxəssislər sizin üçün çalışır, bizə bu preparatları təqdim edirlər və bizim vasitəmizlə də sizə tanıdırlar. Ona görə də bel oyna ağrıları üçün, ümumiyyətlə müəyyən nahiyələrin ağrıları üçün çox gözəl cana dərman olan Deva Plus var. Hansı ki, bu Deva Plus da bir qutuda, belə deyək, dörtlükdən ibarətdir. Həkimin sözü olmasın, setlər üçlükdür, amma Deva Plus dörtlükdür. Ona görə bir qutu alacaqsınız və təbii ki, bunu bir neçə müddət istifadə edəcəksiniz rahat-rahat. Hansı orqanlara və hansı ağrılara xeyirdirsə, bu barədə həkimimiz danışacaq. Buyurun. Deva Plus bütün əzəl ağrılarında, oynaq ağrılarında, sonra sinir ağrılarında, əvəzsizdir, reumatizmdə, polartritdə və Səidə xanım çox gözəl qeyd elədi ki, bunun 4 qutuda yerləşir və bunun hər biri xeyli dərəcədə, keçən dəfə də Səidə xanım iştirak elədi barmağındakı ağrıya görə, o, çox qısa müddət defektini gördü. Deva Plus çox qiymətlidir. Niyə? Onun tərkibində var nanə yağı və dazı otu. Dazı otu, ruslar ona zveraboy deyir. 1001 dərdən dərmanıdır. İltihabı götürür, ağrını götürür. Xərçəngə qarşı etibarlıdır. Və eyni zamanda təbii antibiotikdir. İshalı aradan qaldırır. Yuxarı tənəfüs yollarında əvəzsizdir. Və eyni zamanda nanə var. Tağ nanəsi. Nanə də bildiyimiz kimi həm köpü götürür, həm ağrını götürür, yığılmaları, sancını götürür
Və bizim insanlar nanəni çox geniş şəkildə istifadə edirlər, həm çay formasında, həm xörəyə tökürlər, yeməklərdə istifadə edirlər, gözəl bir ətri var. Və burada da doğrudan da bunu istifadə görəndə bir mənalı şəkildə görsənir ki, nə qədər böyük, gözəl ətri qoxusu var. Və həmin ağrılar insanlarımızda bugün oynaq ağrıları çox böyük bir problemdir. Əzələ ağrısı, sinir ağrısı böyük bir problemdir. Bu problemi həll etmək üçün DV Plus-dan çox geniş şəkildə istifadə etmək mümkündür və edirlər. Edən adamlar da sevinirlər. Çünki zərərsizdir, nə qədər istifadə edirsən elə, həm də 4 ədəd Səhidə xanım keçən verilişimcə dedi, çox gözəl dedi ki, bir il bəs eləyir bir adama. Və ağrını kəsir, dediyimiz kimi iltihabı götürür, iş qabiliyyətini bərpa eləyir. Xeyli dərəcədə insanın əziyyətini azaltmaqla müalicəvi təsiri var. Ona görə DV Plus-dan istifadə etmək məsləhətdir. Hörmətli tamaşaçılar, əgər siz istifadə edəcəksiniz DV Plus-dan, artıq bir neçə saniyədən sonra onun effektini görəcəksiniz. Həkim də söylüyür, nəzik bir təbəqə çəkirsiniz, sonra üzərini yum bir parçayla bağlayırsınız, ondan sonra parçanın üzərindən bir daha yüngülcə masaj edirsiniz və artıq görəcəksiniz ki, qəribə bir sərinlik gəldi əlinizə, ondan sonra bir balaca qıcıqlanma gəldi və yavaş-yavaş ağrı aradan qalxır. Və təbii ki, bizim qidalarımızla əlaqədar olaraq daha çox belə ağrılar yaşından asılı olmayaraq hər birimizdə, dizimizdə, oynaqlarımızda ağrılar olur. Ona görə də DV Plus bunun ən yaxşı çarəsidir. Və hörmətli tamaşaçılar, mən istəyirəm Seyfəddin həkimin əlaqə nömrəsini söyləyim sizə. Əgər sizi maraqlandıran hər hansısa bir sual varsa, təbii ki, orqanizmində hər hansısa bir orqan sizi narahat edirsə, o zaman böyük məmuniyyətlə siz müraciət edə bilərsiniz Seyfəddin həkimə. 055-250-10-80 070-236-11-11 sayılı telefon nömrəsi vasitəsilə bizim həkim bizlə əlaqə saxlaya bilərsiniz. Və həkim, biz keçid alaq indi isə panaksiti haqqında danışaq. Çünki bilirik ki, ürək döyüntüsü, ürəyin işləməsi, belə deyək də damarların normasında qanı dövrülətdirməsi nə qədər önəmlidir insan üçün. Ona görə də əgər bu problemdən əziyyət çəkənlər varsa, damarların kirəncləşməsindən panaksiti sizin üçün ən gözəl vasitədir və buyurun həkimə işləyisi. Burada panaksiti ən çox nədə istifadə olunur? Bu, insanlarda damar vasitəsilə qan gedir bütün üzvlərə, saçdan dırnağa qədər. Onun qidalanması damarlar vasitəsilə olur, kapilərlər vasitəsilə olur. Və insanlar hərəkətsizliyi, artıq çəki, qidaların qarışdırılması, xüsusilə heyvani qidalardan daha çox istifadə və onun yanıb sona çatması üçün hərəkətsizlik şəraiti insanlarda, bu damarlarda, insanların damarlarında tıxanıqlığa, tutulmaya gətirib çıxarır. Təbii ki, burada xolesterin deyilən bir orqanizm üçün çox vacib bir maddə var. O, normadan artıq olanda yığılır damarların divarında və hərəkətsizlik ona şərait yaradır. Və o, orada artıq başlayır çöküntülər. O çöküntülər son nəticədə gəlib damarın mənfəzinin azalmasına, daralmasına və son nəticədə qarşıda hansı orqan varsa onun qanla qidalanmasının azalmasına gətirib çıxarır. İlkin dövrdə ona işəmiyə deyirlər həmin orqanın, həmin sahənin. Sonraki dövrlərdə ürək əzələsindəsə, beyin toxumasındasa, böyrəkdəsə, haradasa kəskin şəkildə qan getmirsə, həmin yerin infarktı deyilir. Və bu da, biz bilirik ki, ürək damar sistemi xəstəkləri bugün ölüm faizinə görə dünyada birincidir. Birinciliyi də əldən vermir. Və təbii ki, insanlarımız bizim bu verilişlərdən, digər verilişlərdən, digər mənbələrdən bilik əldə etməklə, bu problemdən müəyyən qədər qaça bilirlər. Və təbii ki, eyni dərəcədə ayaqda da olanda, ayaqda sağalmaz trofik yaralar yaranır və hər bir yerə təsir elədiyi üçün mütləq bunu qaydaya salmaq lazımdır. Qaydaya salmaq üçün nə etmək lazımdır? Çoxlu hərəkət etmək, düzgün qidalanmaq, xolesterinin qanda miqdarını daimi saxlamaq, qanın qatılaşmasını normada saxlamaq lazımdır. Və təbii ki, bunu aradan qaldırmaq üçün də Səhidə xanım dediyi panaksiti olduqca qiymətlidir, əvəzsizdir. Ətraflı reklamdan sonra danışarıq. İndi qısaca reklamlarımız olacaq. Hörmətli tamaşaçılar, reklamlardan sonra diqqətiniz yenə də bizdə olsun.
Bərabərliyimiz davam edir. Hörmətli tamaşaçılar, bir daha nəzərinizə çatdırıram ki, bugünkü qonağımız təbii üsullarla müalicə həkimi Seyfəddin Əsəddir və biz sizə reklamlardan əvvəl Panax seti haqqında məlumat verirdik. İndi istəyirəm ki, davamını söyləyəsiz, hörmətli həkim. Çox sağ ol Səidə xanım. Panax seti çox qiymətli bir tərkibdir, bitki tərkibidir və bunun tərkibində Panax kapsulası var. Və bu Panax kapsulasında 90 kapsuladır. Bir kapsulada səhər, bir kapsula axşam yeməkdən əvvəl qəbul edilir və çox qiymətlidir. Onun tərkibində çoban yastığı var, yulaf var, jenşen bitkisi var. Çoban yastığı, jenşen və yulaf burada nə edir? Damarları təmizləyir, qan dövranını yaxşılaşdırır. Təbii ki, qan dövranı yaxşılaşırsa, həmin orqanın işi yaxşılaşır və xeyli dərəcədə ürək ağrısı varsa onu ağrıdan qaldırır, sinir sistemində gərginlik varsa onu ağrıdan qaldırır, damarları təmizləməklə infarktın, insultun, trombun qarşısını alır. Gün ən böyük problemlərdən biri budur. Eyni zamanda qan dövranı yaxşılaşdırmaqla bərabər hormonların normal miqdarının düzəlməsinə kömək edir və cinsi zəifliyi aradan qaldırır tərkibində jenşen olduğu üçün. Eyni zamanda görmə yaxşılaşır, düşünmə, yaddaş xeyli dərəcədə bərpa olur və sülədə hərəkət bərpa olur. Ona görə də Panax kapsulasını qəbul etmək və üçlüyün tərkibində eyni zamanda çakşirotu bitkisi var, o da qan dövranını yaxşılaşdırır və qanın tərkibini təmizləyir. Və buna görə də və yanaşı olaraq ikinci bir çay da var. Ona yalnız sırf əmək köməlci bitkisindən ibarətdir. Bu bizim tamaşaçılarımıza olduqca tanışdır. Çünki onun pencərini pişirib yeyiblər. Qurudulmuşundan həzm sistemi xəstəliklərində geniş şəkildə istifadə ediblər. Yuxarı tənəffüs yollarının xəstəliklərində geniş şəkildə istifadə ediblər. Və burada da çox gözəl effekt verir damarların təmizlənməsində. Orada ağrının və iltihabın aradan qaldırılmasına kömək edir. Kolesterindən təmizlənməsinə kömək edir. Ona görə də Panax setindən istifadə etmək eyni dərəcədə ömrünüzü uzadır və orqanlarınıza sağlamlıq bəxş edir. Və Panax setindən istifadə etmək məsləhətdir. Hörmətli tamaşaçılar, bir dəfə istifadə edəcəksiniz və bir neçə gündən sonra artıq onun müsbət nəticələrini görəcəksiniz. Ona görə də mütləq alın və həkim dediyi kimi sağlamlıq öz əlimizdədir. Yetər ki, vaxtında problemlərin həllinə çalışaq. Və hörmətli tamaşaçılarımız, indi isə biz sizə prostat seti haqqında məlumat verəcəyik. Hansı ki, bu da son illərin çox geniş yayılan xəstəliklərindən biridir. Amma yenə də xəstəlik varsa, təbii ki, onun davası, dərmanı da var. Yetər ki, yenə də deyirəm, müalicə olunmağa həvəsli və istəkli olasan. Buyurun, həkim. Prostat seti nədə istifadə olunur? Bu, prostat vəzinin xəstəliklərində istifadə olunur. Prostat vəzinin ən çox rast gələn xəstəlikləri cavanlıq dövründə prostatit, prostat vəzinin iltihabına prostatit deyilir. Sonraki dövrlərdə prostat vəzinin adenoması, yəni 40 yaşından 45 yaşından gəncləşir, ona görə az yaş deyirəm. 50 yaşından, yəni fərdi qaydada olaraq əmələ gəlir və təbii ki, bir də üçüncü ən çox rast gələn, onlardan sonra təbii ki, onlara nisbətən az və rast gələni və daha dəhşətli prostat vəzinin xərçəngidir. Prostat vəzinin adenoması prostat vəzinin xoş xəstəli şişidir, böyüyür və o sidi kisəsinin altında, əsasında yerləşir və təbii ki, prostat vəzi böyüyəndə sidik kanalı onun üzərindən keçir. Hər tərəfdən başlayır sidik kanalını sıxmağa. Son nəticədə nə olur? Sidik ifrazı çətinləşir və sidik kisəsində sidik qalır. Qalıq sidik deyirlər ona. O da sidik kisəsində çox qalanda sidik iyi çox kəskin olur, çox pis olur və bəzən hətta infeksiyalaşır, qalxan infeksiya vasitəsilə böyrəkləri sıradan çıxarır. Və gecə İki dəfədən artıq sidiyə çıxan adamlar mütləq prostat vəzinin adenomasını yoxlatmalıdırlar, həkimə müraciət etməlidirlər və vaxtında müalicə almalıdırlar ki, böyüyüb gələcəkdə onlara problem yaşatmasın. Bir adam 10-12 dəfə gecə sidiyə çıxırsa, demək yuxusu pozulur, siniri pozulur, yuxusu pozulur, səhərki iş qabiliyyəti pozulur və bundan başqa da cinsi zəifliyə gətirib çıxarır, digər narahatçılıqlara xüsusilə də sidikdə yandırma və halsızlığa
gətirib çıxarır və ağır verir. Bəzən CD-yi saxlaya bilmirlər bu insanlar və utanırlar, utanç gətirir onlara. Ona görə də mütləq bunu aradan qaldırmaq üçün prostat vəzini qorumaq lazımdır. Bunu gənclikdən qorumaq lazımdır. Əgər onun zamanı keçiribsinizsə, yəni vaxt var idi, at uzun qulaq minməklə, sonraki dövrdə vez bugün və bugün velosipet minməklə bu problemi həll etmək olar. Əgər gənc yaşdan bu işlə məşğul olsan, heç vaxt olmaz. Əgər artıq varsa, onda nə etmək lazımdır? Prostat setindən istifadə etmək lazımdır. Prostat seti nədən ibarətdir? Yakı otu kapsuldur və o kapsuldan bir kapsul səhər, bir kapsul axşam qəbul etmək məsləhətdir. Tam təbii tərkiblidir və çox gözəl effekt verir. Prostat vəzini o tərkibdəki üçlüklə birlikdə, üçlükdə yakı otu məcunu var. Onun tərkibində həm keçi buynuzu bəhməzi var, yakı otu var 25% və boymadərən iqdə çiçəyi var. Gözəl bir tərkibdir, təbii tərkibdir və onu qəbul etməklə və yanaşı da demək yakı otu çayını qəbul etməklə biz prostat vəzinin xeyli problemlərindən azad olmuş oluruq və rahat həyat yaşaya bilərik. Və yakı otu çayı da çay kimi dəmlənir. Bu üçlük bir yerdə prostat seti adlanır və prostat vəzinin o adenomasında xüsusilə xeyli məsələni həll edir, cinsi gücü artırır, CD ifrazını normallaşdırır, gecə bu adamlar normal yata bilirlər. Ona görə də dediyim kimi iki dəfədən artıq şikayəti olan adamlar, yəni gecə CD-yə çıxan adamlar mütləq prostat setini qəbul etməlidirlər və vaxtında həkimə müraciət etməlidirlər. Hörmətli tamaşaçılar, gördüyünüz kimi burada yakı otudan hazırlanmış, həkim də söylədi, bir üçlük təqdim olunur sizə. Nəyə görə bizim preparatların daxili daha çox üçlükdən və dördlükdən ibarətdir? Çünki burada bir kompleks müalicə aparılır, ona görə də bu şəkildə sizə təqdim olunur. Dəyərli tamaşaçılarımız, əgər bizim sizə təqdim elədiyimiz bu bitkilərdən hazırlanmış preparatları əldə eləmək istəyirsinizsə, 012-599-1195 sayılı telefona zəng eləyəcəksiniz. Siz zəng vuran anda zənginiz qeydiyyata alınacaq və 1-2 saniyə sonra əməkdaşlar özləri sizinlə əlaqə saxlayacaqlar. Ünvana çatdırılmanı pulsuz olaraq həyata keçirir əməkdaşlar. Ona görə də bu fürsətdən istifadə edin və Azərbaycanın istənilən bölgəsinə şamil olunur pulsuz çatdırılma. Və canınızın sağlamlığını tez bir zamanda bərpa eləmək istəyirsinizsə, gümrah olmaq istəyirsinizsə və bir orqanı müalicə edib digər orqanı sıradan çıxarmaq istəmirsinizsə, o zaman bizim sizə təqdim etdiyimiz bu preparatlardan istifadə edin. Nəyə görə həkim? Çünki bitki tərkibli preparatlar biz bilirik ki, digər orqanlara da bir mənfi təsir göstərmir. Hamısına xeyir edir. Hamısına xeyir edir, bəli. Hamısına xeyir edir. Və mən istəyirəm ki, vaxt itirmədən yenə də son illərin daha çox yayılan bir xəstəliyindən danışaq, babasildən danışaq və bu babasil niyə yaranır və babasilin də yenə müalicə üsullarını nə ilə bizim tamaşaçılarımız həyata keçirə bilərlər? Səhədə xanım, sağ olun, maraqlı bir orqana toxundunuz. Yəni, babasil düz bağırsağın, sehli qişasının da olan o varikoz damarların genişlənməsi nəticəsində olur. Bu, ən çox qəbzlik nəticəsində yaranır. Xüsusilə, körpə uşaqlara analar süd verməyəndə, süni qidalandıranda, qəbzli meyil olanda, disbakterioz olanda, qurt xəstəliklərində bu son nəticədə, dediyim kimi, varikoz damarların genişlənməsi olur. Bir də düz bağırsağın sehli qişasının çatı olur və qanaxma verə bilir həm babasildən, həm də o çatdan. Son nəticədə bu insanlar çox güclü göynəmə, ağrı, qanaxma, onları qorxudur və hətta bəzən o qədər güclü olur qanaxma ki, qanın faizə azalır, qan azlığına qədər gətirib çıxara bilir və bu adamların iş qabiliyyətini alır, yuxusunu əlindən alır, əsəbini pozur, həyatını pozur və təbii ki, çox təəssüflər olsun ki, bəzi hallarda da gözləməyəndə gəlir, çıxır, çevirir həmin yara xərçəngə. Və ona görə də nə etmək lazımdır? Normal hər bir insan gündə 2 dəfə böyük bayraq çıxmalıdır. Yəni, həm qəbzlik verir, həm də ishal da bunu yarada bilir. İshal da verə bilir və hər ikisində ishalda daha güclü olur həmin ağırlar. Ona görə də nə etmək lazımdır? Daimi olaraq oturaq işdə olan adamlarda, sürücülərdə, pinəçilərdə,
bu gün ziyalılarda, yəni kompüter arxasında oturan adamlarda daha çox rast gəlinir. Ona görə də hər bir adam hər yarım saatdan bir 20 addım yeriməlidir. 20 addım yeriməlidir və təbii ki, bundan başqa da elə qidalar qəbul etməlidir. Xüsusilə bitki tərkibli qidalar ki, meyvə tərəvəz ki, və qırmızı ət də maksimal dərəcədə az istifadə etməlidir ki, qəbzlik ya meyillik olmasın. Əksinə ishal varsa da ishala qarşı nar şirəsi, nar dəmləməsi və yaxud armud kimi meyvələri qəbul etməklə eyni zamanda çox gözəl bir setimiz var, babasil seti. Mənim özüm şahidəm ki, bu babasil setinin tərkibində olan çox qiymətli haqqında çox ürəklə danışdığım dazı otu bitkisindən hazırlanan bir sprey var. Bu sprey vasitəsilə həmin nahiyyə təmizlənir, xeyli dərəcədə ağrısını alır, antiseptik vəziyyət normallaşır və eyni zamanda dazotunun hazırlanan bir vazelin var, məlhəm var, həmin nahiyyə çəkilir və bu da ağrını sakitləşdirir, iltihabı götürür. Yenə də tam əsas hissəsi dazotundan hazırlanır və eyni zamanda bir çay var. O çayda kəhlik otu çayıdır, ancaq tərkibində digər qiymətli bitkilər var və bu üçü birlikdə o ağrını azaldır, iltihabı götürür və dediyim kimi qanaxmanın qarşısını alır, ağrını aradan götürməklə bərabər gələcəkdə bu insanların əmək qabiliyyətinin alınmasına, əziyyət çəkməsinin qarşısını almasına gətirib çıxarır. Ona görə də babasil setindən istifadə edin, normal, sakit və rahat bir həyat yaşayın. İnandırıram ki, bizim tamaşaçılar olduqca böyük minnətdarlıq edirlər bu setdən istifadə edənlər ki, biz xeyli dərəcədə sağlamlığımızı bərpa etdik. Bəli, ağrılardan azad olmuşuq. Və təbii Səidə xanım, bunu vaxtında eləmək lazımdır. Yəni, vaxtında hiss edən kimi başlanırsa, bu dediyimiz daha ciddi fəsir. Çünki bu çox böyüyə bilir. Kələkötür yaralar formasına düşə bilir. Böyük düyünlər əmələ gələ bilir. Özü xəstə qorxur. Yəni, özü daxili babasil və bəzən də xaricdə heç nə hiss eləmirəm, daxili babasil də olur və onlar da qanaxma verə bilir. Ona görə də siz daha belə deyək də böyük problemlərlə rastlaşmamaq üçün mütləq alın və hemoroid seti yazılıb üzərində alın və bundan istifadə edin. Hörmətli tamaşaçılarımız, bir daha nəzərinizə çatdırıram ki, sizə təqdim elədiyimiz bu preparatlar Azərbaycanlının istənilən bölgəsindən pulsuz çatdırılır. Əməkdaşlara zəng vuracaqsınız, mütəmadi olaraq telefon nömrələri də təqdim olunursa, zəng vuracaqsınız və hansı preparat haqqında daha ətraflı məlumat almaq istəyirsinizsə, o zaman orada çox peşəkar bir həkimlər var, sizə məlumat verəcəklər və ən belə deyək də düzgün olanı sizin üçün nə xeyirlidirsə, sizə təqdim olunacaq. İndi isə hörmətli tamaşaçılarımız, biz sinir otunun qısaca bir reklam çarxını izləyəcək, ondan sonra reklamlara keçid alacaq, daha sonra isə yenə də burada görüşəcək. Sağlamlığınızın qiymətini bilin. Nur Sloman Həkim təbii vasitələrini kəşf edin. Nur Sloman Həkimindən şəkər xəstələrinə şad xəbər. Aparılan araşdırmalara görə qeyri-sağlam və düzənsiz qidalanma şəkər xəstəliyinin əsas səbəblərindəndir. Qidanız şəfa, şəfanız Nur Sloman Həkimdən olsun. Diabet, digər adı ilə şəkər. İnsan orqanizminin lazımı qədər insulin təmin edə bilməməsindən qaynaqlanır. Bunun nəticəsində ürək-damar tutulmaları, iflic, körlük kimi ciddi xəstəliklərə səbəb ola bilər. Bizdə şəkər xəstəliyi irsidir. Anamda da vardı. Mən illərdir ki, insulin dərmanı istifadə edirəm. Bir ay əvvəl rəfiqəm reklamını görüb mənə tövsiyə etdi. Mən də istifadə etməyə başladım. İndi istədiyim kimi yeyib içə bilirəm. Uzun zamandır ki, şəkər xəstəsiyəm. Yaxın bir dostumun tövsiyəsi ilə sinir otlu tozu aldım. Şəkərimi sabitləşdirdi. Həyatım da normallaşdı. Nur Sloğman həkimlərinin tövsiyəsinə əməl edin. İndi zəng edin, ünvanınıza göndərək. Yenidən studiyamızda hörmətli tamaşaçılar, nəzərinizə çatdıram ki, bugünkü həkim qonağımız təbii üsullarla müalicə həkimi Seyfəddin Əsəddə. Əgər siz də bizim həkimlə əlaqə saxlamaq istəyirsinizsə, o zaman 055-250-10.
10 80 070 236 11 11 sayılı telefon nömrəsinə zəng vura bilərsiniz. Həkim, biz davam eləyək və sizin bizim mənim ən çox sevdiyimiz bir bitki var. Zəncəfildən danışaq və zəncəfil haqqında bizim tamaşaçılarımıza məlumat verək. Bu zəncəfil çox düzgün dediniz ki, çox qiymətlidir və onun qiymətli olmasının bir tərəfi də odur ki, bizim insanlarımız çox qədimdən bundan istifadə edirlər ədviyyat vasitəsi kimi. Zəncəfil bu məcunudur və tərkibində bunun həmi zəncəfil var, həmi qara çörək otu var, çiçək tozu var, arı məhsul olan, qarabaşaq otu var və təbii ki, melisa yarpağı var, darçın var. Ona görə də çox qiymətlidir. Kətan toxumu var, hansı ki, bu mədə yarasında, qastritdə geniş istifadə olunur. Zəncəfil immuniteti qaldırır, sinir sistemini möhkəmləndirir, cinsi gücü artırır və bir mənalı şəkildə bütün orqanlara təsir eləmək gücündədir və xərçəngə qarşı da çox müvəffəqiyyətlə istifadə olunur. Ancaq onun tərkibində daha qiymətli bir çiçək tozu, dediyim kimi arı məhsuldur, çiçəklərin erkəkliyindən arılar yığır və bizim insanlarımız onu da bilirlər, türklər ona polen deyir. Yəni, deyirəm ki, bəzi insanlar elə tanıyırlar elə adına. Ancaq çiçək tozunun tərkibində dəmir var, yod var, yod zob xəstələri üçün, endemik zob üçün, dəmir var qan azlığı olan adamlar üçün, ananın südünü artırır. Və bu baxımdan da qəbul etmək üçün digər vasitə, daha qiymətli vasitələrdən biri, dediyim kimi, çörək otu. Çörək otu da biz bir insanlarımız bilir, yuxarı tənəffüs yollarından tutmuş, həzm sisteminə çox gözəl effekt verən bir bitkidir, toxumdur. Onu bir çörək otunun toxumudur və ondan həm onun yağı alınır, həm bu tərkibdə dediyimiz kimi zəncəfil məcunun tərkib hissəsidir. Və bəs kətan toxumu haqqında dedim, neynir zəncəfil məcunu? Zəncəfil məcunu bronxial asmada, bronxitdə əvəzsizdir, öksürəyi yumşaldı, bəlğəm gətirici xüsusiyyəti var və cinsi gücü artırır, sonsuzluqda çox əvəzsizdir. İndi bu dəqiqə ən çox istifadə olunur sonsuzluqda zəncəfil məcununa və bir mənalı şəkildə çox müsbət təsiri var baş ağrılarına, sinir sistemini sakitləşdirir, yuxunu dərinləşdirir, immuniteti qaldırır. Ona görə də zəncəfil məcunundan istifadə etmək məsləhətdir və bir çay qaşığı səhər axşam yeməkdən əvvəl qəbul edilir. Əgər xəstəlik kəskin dövrdəsə, gündə bir çay qaşığı 3 dəfə qəbul etmək məsləhətdir. Ona görə də zəncəfil məcunundan istifadə etməyinizi məsləhət görürəm. Aha, bəli, bizim ümumiyyətlə sizə dediyimiz hər bir informasiya məsləhətlidir. Məsləhət üçün verilir ki, siz də bundan istifadə eləyəsiniz, hörmətli tamaşaçılarımız. Və həkim elə zəncəfildən danışan ərəfələrdə çörək otuna da toxundu. İlə vaxt istəyirmədə mən istəyirəm ki, çörək otu haqqında məlumat verək bizim tamaşaçılarımıza. Bildirəm ki, xüsusilə də belə mədə bağırsaq sistemi üçün çox faydalıdır, çox xeyirlidir. Buyurun, həkim. Səhidə xanım, belə dediniz, ipucu verdiniz, çörək otu bizim insanlara çox yaxşı tanışdı. Çörək otu min bir dərdin dərmanıdır və bizim insanlarımız çox geniş şəkildə bundan istifadə edirlər. Bu gündə və bu təbii məlhəmlərin içərisində çörək otu yağı da var. Çörək otu yağı öksürəyi yumşaldır, bronxitdə çox gözəl effekt verir, faringitdə gözəl effekt verir. Bəlğəm gətirici xüsusiyyəti var, ağrıları sakitləşdirir, köpü götürür, həzmi normallaşdırır, qəbzli aradan qaldırır və eyni zamanda qastrit, kalit, mədə yarası, babasil çox gözəl effekt verir. Və təbii ki, çörək otu yağından gündəli istifadə etmək yaş həddi yoxdur. Körpə uşaqlara da vermək olar, böyüklər də istifadə edə bilər. Və çox dəyərlidir. Ona görə də çörək otunun daimi olaraq stolun üstündə olub, onu gündəli istifadə etmək hər bir insanın sağlamlığı üçün çox vacib bir elementdir. Çörək otundan geniş şəkildə istifadə edin və o problemlərdən uzaq olun. Bunu da gündə 2 dəfə qəbul eləyək? Bəli, bunu da gündə bir çay qaşığı, gündə 3 dəfə də qəbul etmək olar. Çox normal şəkildə 3 dəfə də qəbul etmək olar, 2 dəfə də qəbul etmək olar.
Məsələn, mən özüm qəbul edirəm də, bunu gündə 3 dəfə qəbul edirəm. Çox gözəl bir, mən yenə deyirəm, çox sevdiyim məlhəmlərdən biridir. Aha. Və hörmətli tamaşaçılarımız, görürsünüz ki, elə məlhəmlər var ki, onlara artıq belə deyək də, masamızın üzərinə stol üstü yerləşdirməliyik ki, hər dəfə əlimiz altında, əlimizin altında olsun. Əldə eləmək də çox asandır. Sizə təqdim olunan əlaqə nömrələrini yığırsınız və sizin evinizə çox qısa bir zaman ərzində çatdırır əməkdaşlar. Və mən istəyirəm ki, sonsuzluğa çox gözəl belə deyək ki, təsiri olan, daha doğrusu sonsuzluğun aradan qaldırılması çox gözəl təsir olan keçi boynuzu bəhməzi haqqında da biz məlumat verək tamaşaçılarımıza, çünki bu da son illərin çox bəlalı, belə deyək ki, xəstəliklərindən biridir. Bu keçi boynuzu, Səhədə xanım, artıq insanların dillər əzbəri olur və insanlara çox yaxın və doğmadır. Çünki niyə? Görürsün, harada keçi boynuzu olan kimi insanların çox geniş, böyük problemi olan, deyirik, cinsi zəifliyi aradan götürür. Deyirik, sonsuzluğu aradan götürür. Aha. Götürmürək, sonsuzluğa kömək edir. Müalicə edir, kömək edir. Yardımcı olur. Yəni, yardımcıdır. Çox düzgün qeyd elədiniz, yardım edir. Və keçi boynuzu məlhəmi eyni zamanda sinir sistemini gücləndirir. Qorxunu aradan götürür. Həzm sistemini normallaşdırır. Xeyli dərəcədə insanların əmək qabiliyyətini gücləndirir. Və immuniteti qaldırmaqla bərabər xəstəliklərə davamlı edir. Təbii ki, bunu hər dəfə qeyd eləmək lazımdır ki, sonsuzluqda və cinsi zəiflikdə çox əvəzsiz bir rolu var. Ona görə də keçi boynuzu qəbul etmək lazımdır. Yalnız kiçik yaşlı uşaqlarda mütləq həkim məsləhəti ilə olmalıdır. Bir də hamilə qadınlarda onu həkim məsləhəti ilə vermək olar. Olar mı, olmaz mı? Onu həkim müəyyənləşdirməlidir. Qalan bütün hallarda bunu qəbul etmək olduqca faydalıdır və məsləhət görülür ki, 3 ay ərzində keçi boynuzundan qəbul edən adamlar qəbul etsinlər, sonraki dövrlərdə də olar. Yəni, əsas müalicə effektini vermək üçün fasiləsiz olaraq bu formada qəbul etmək və həkimlə məsləhətləşmək daha məqsədə uyğundur. Ona görə də keçi boynuzundan istifadə etməklə insanların çox böyük arzularını həyata keçirmək mümkündür. Yəni, bugün hər bir insan istəyir onun evladı olsun. Orada o dediyimiz səbəblərdən yaranan problemlər varsa, onları həll etmək üçün keçi boynuzu bəhməzinə gündəlik istifadə etməyi məsləhət görürük. Və hörmətli tamaşaçılar, bizim bir də çox gözəl bir məcunumuz var. Bu da Qüdrət Nardlıdır. Bunda çox zəngin bir tərkibi var, hansı ki, bir çox xəstəliklərin müalicəsində bundan da istifadə eləmək mümkündür. Ona görə də bizim həkimimiz indi isə Qüdrət Nardlı haqqında da məlumat verəcək. Buyurun, həkim. Bizdə ən yaxşı, nədir, ən güclü adama deyirlər, qüdrətli adam, qüdrətli. Yəni, qüdrət narı da görünür, o narın qüdrətindən irəli gələndir. Bizim doğma dilimizdir, doğma sözümüzdür. Nar, adi nardır, qüdrət narı da onun daha güclüsü deməkdir. Və burada bu məcunun tərkibində həm qüdrət narı var, həm də keçi boynuzu var. Və ən çox bunun, mən praktik şəkildə gördüyümü deyirəm, mədə yarasında, eroziyada, qastritdə əvəzsiz rolu var. Və bu da yenə bir çay qaşığı gündəlik qəbul olunur yeməkdən əvvəl. 2-3 dəfə qəbul olunur. Ancaq yadda saxlamaq lazımdır ki, əlavə olaraq köp aradan qaldırır, qəbzli aradan qaldırır, sancını aradan qaldırır və bir mənalı şəkildə həzm sisteminə çox müsbət təsir edir. Eləcə də yuxarı tənəffüs yollarında da farinqitdə, tonzillitdə, ağız boşluğu xəstələrində çox gözəl effekti var. Yanaşı olaraq da immuniteti artırır. Bugün insanların ən böyük problemlərindən biri immunitet məsələsidir. Və yadda sinir sistemini gücləndirir. Yadda saxlamaq lazımdır ki, əmək qabiliyyətini artırır. Ona görə də qüdrət narından gündəlik qəbul etmək məsləhətdir və heç nəyə ziyanı olmayan bir şeydir və tam təbii tərkibi var. Ona görə də məsləhət görürəm ki, qüdrət narına gündəlik qəbul edin ki, o dediyimiz problemləri yaşamayasınız və hər zaman sağlam olasınız. Ümumiyyətlə, qablaşdırılması da çox gözəldir. Çox gözəldir. Saxsı qablardır, hörmətli tamaşaçılarımız. Bəli, saxsı qablardır. Söhbət... Saxlanılması da həm də çox önəmlidir. Onda uzun müddətdə olur saxlanılması, keyfiyyətli olur, dəyərli olur. Ona görə də məsləhətdir ki, yenə deyirəm, bu qablarda saxlamaq. Və buna yalnız çox isti olmaz, gün altında saxlamaq olmaz. Normal temperaturda
həmin üstündə yazılan müddəti istifadə etmək məsləhətdir. Ona görə də qüdrət narından istifadə edin. İstifadə edin, hörmətli tamaşaçılar. Və bizim bir qədər vaxtımız var. Ona görə də mən istəyirəm ki, təkrar sinir otu haqqında verək biz tamaşaçılarımıza. Çünki nə qədər danışsaq da, yəqin ki, sizin özünüzü də küçədə görəndə, hansısa bir məclisdə görəndə soruşurlar ki, həkim necə istifadə eləyək, nəyə xeyirdir, nə qədər istifadə eləyim. Ona görə də yəni bu kimi suallara cavab vermək üçün bir daha mən istəyirəm ki, tamaşaçıların nəzərinə çatdıraq sinir otu və xüsusilə də belə deyək də orijinallığını biz qeyd eləyək ki, hansı qabda və necə əldə eləsinlər. Buyurun. Səidə xanım, bu sinir otu haqqında ən çox verilən suallar sinir otundan olur. Niyə verilir? Sinir otu dediyiniz kimi, ya görürsünüz müxtəlif başqa bir yerdə hazırlanmış və satışda olan istifadə olunur və tutaq ki, o effekti almırlarsa artıq narahatçılıq başlayır. Və yalnız belə bir qutuda, belə bir emblemlə, yəni möhürlə almaq olar onu. Yəni bunu yalnız Nurs həkim, Lokman həkim şirkətinə məxsusdur və təbii ki, bunun dediyimiz kimi çox tam təbii tərkibi var. Orada bağa yarpağı, gizli tikən bitkisi var və eyni zamanda yadda saxlamaq lazımdır ki, bunun tərkibində olan zeytun yarpağını, bizim insanlar onu da bilər ki, şəkərdə çox geniş şəkildə istifadə olunur. Zəncir otu var. Bunu qəbul etməklə biz mədaltı bəzinin işini yüngülləşdiririk, rahatlayırıq, insulin ifrazını xeyli dərəcədə normaya sala bilirik və bunu qaydaya salmaq üçün də nə eləmək lazımdır? Bir çay qaşığı gündə 200 qram isti suda, qaynar suya qatırıq yeməkdən əvvəl və gündə 3 dəfə yeməkdən əvvəl qəbul edirik. Ancaq yadda saxlamaq lazımdır ki, insanlarımız bəzən düzdür, deyilir və hər dəfə onu qeyd edirəm, fərdi qaydada yanaşmalıdırlar, öz başına insulini kəsmək olmaz, şəkərə qarşı qəbul edilən həbləri kəsmək olmaz, yoxlanılır, azalır, görüş azalır, ona uyğun olaraq azaldır, həb azaldır, insulin azaldır. Ancaq bunu, sinir otunu fasiləsiz olaraq 3 ay içməlidir. Və təbii ki, orada həm də bir diqqət yetirmək lazımdır ki, bunları bir-birinə qatmaq olmaz. Bunların hər birindən eyni zamanda qəbul etmək olar, ancaq fasilə ilə. Çünki mədiyə daxil olursa, onun sorulması üçün bir neçə dəqiqə vaxt lazımdır. Və bir də necə? Əgər bunu soyuq suda dəmləyib qəbul etsələr, effekti ala bilməyəcəklər. Və yaxud da ki, doğğa yer, deyir, mən oxumuşam ki, yeməyə qatmaq olar. Doğğa onu parçalayacaq, qoymayacaq. Ona görə də mən məsləhət görürəm. Daha yaxşı sudur, ki, bəli? Ən yaxşı sudur, qaynar suda dəmlənir 5 dəqiqə. Və yeməkdən yarım saat əvvəl qəbul edilir, tam sorulur, qanda insulini xeyli dərəcədə nizamlayır. Ondan sonra isə biz yeməyi yeyirik və onda effekti daha çox olur. Eyni zamanda bunun dediyim kimi, öz başına hazırlamalar görürsən, deyir, mən tərkibini oxudum və özüm düzəltdim, doktor. Olmaz. Çünki siz heç vaxt o qramı, milli qramı normal ala bilməzsiniz. Onun elə bitkilər var ki, onun xüsusi ekoloji təmiz zonada böyüdürlər. Çünki onun məsuliyyəti var. Təbii. Və məsuliyyəti olduğu üçün də onu xüsusi qaydada yetişdirirlər, böyüdürlər və hazırlayırlar. Və sinir otu qəbul edən adamlarda fasilə verməməlidirlər. Fasiləsiz olaraq 3 ay qəbul etməlidirlər. Əgər bilirsiniz ki, bir həftədən sonra qutaracaq, gələk əvvəlcədən deyəsiniz ki, sonra deməlisiniz ki, bir həftəlik fasilə yarandı. Bunun effekti niyə xeyli dərəcədə aşağı düşdü? Və ona görə də hörmətli tamaşaçılar aranı kəsmədən, yəni ümumiyyətlə əldə eləməkdə heç bir problem yoxdur. Ya həkimin sözü olmasın, əgər bir həftə bilirsinizsə qurtaracaqsa, əlaqə nömrəsinə zəng vurursunuz və əməkdaşlar ünvanı öyrənir və sizə çatdırırlar. Azərbaycanın istənilən bölgəsinə çatdırılma pulsuzdur. Qapınıza gətirir əməkdaşlar və sizə təqdim edirlər. Necə istifadə eləmək lazımdırsa bunu da söyləyirlər və əlavə suallarınız varsa yenə də oranın peşəkar həkimlərinə və eyni zamanda bizim Seyfəddin həkimə suallarınızı ünvanlaya bilərsiniz. Daha ətraflı məlumat ala bilərsiniz. Bircə onu çox belə rahat şəkildə söyləyə bilərəm ki, bizə sizə təqdim elədiyimiz preparatların tərkibində qətiyyən kimyəvi qatqı yoxdur. Ona görə də çox rahat bir şəkildə əldə edə bilərsiniz. Təşəkkür eləmək həkim, çox sağ olun. Yenə də bizimlə olduğunuz üçün. Səidə xanım, çox rahat oldu yenə mənim üçün. Və sizə təşəkkür eləməklə bərabər dinləyicilərimizə
tamaşaçılarımıza təşəkkür edirəm və bizim əziyyət çəkən əməkdaşlara təşəkkür edirəm və sonda deyirəm Allahın verdiyi ömrü sağlam və mənalı yaşayın. Nə şəkər xəstəliyiniz olsun, nə təzyiq xəstəliyiniz, nə digər, heç bir olmasın və sağlam bir həyat yaşayın və sonda yenə sizə təşəkkür edirəm. Deyirəm, növbəti görüşə qədər. İnşallah. Sizə də təşəkkür edirəm, hörmətli tamaşaçılar. Bizi daim izlədiyinizə görə Allaha əmanət olun.